Salam müəllimlər, sizin üçün yeni bir sınaq izah edəcəm. Bu sınaq 11 iyun 2024 tarixində Taymin tətbiqində paylaşıldığı sertifikasiya sınağıdır, yəni yeni sınaqdır. Və bunu mən yəni çəkmişəm, düzdür, birbaşa screenshot etmək mümkün deyildi və başqa bir telefonla çəkmişəm, ona görə belə bir görüntü var, yəni çox da yaxşı görünmür. Amma yəni görmək olur qisməndə olsa, siz ekranınızın keyfiyyətini də artıra bilərsiniz. Orada sağ düymə var, ona basaraq keyfiyyəti yüksəldin və mənimlə bərabər indi burada testləri həll etməyə çalışın, yəni dayandıraraq işləyə bilərsiniz. Gəlin indi keçək izaha. Birinci testimizdən başlayırıq. Should the correctly inverted sentence? Düzgün inversiya olunmuş cümləni tapmaq tələb olunur. Deməli, gəldin nevə? A variantında. Nevə cümlənin əvvəlində işlədilirsə, ondan sonra inversiya olmalıdır. Yəni, nevədən sonra köməkçi fiil gəlir, köməkçi fiildən sonra mübtəda, mübtədadan sonra da əsas fiil gəlməlidir. Və deməli, bu düsturumuz, yəni bizim inversiya qaydasına tabidir. Cavabımız elə A variantı. B variantında. At this school do secondary school students study? Burada at this school ifadəsi, yəni yer zərfi əgər cümlənin əvvəlində işlənirsə, o zaman özündən sonra birbaşa əsas xəbər, əsas fiil, cümlənin fiili yazılmalıdır. Yəni, burada köməkçi fiili ehtiyac yoxdur. Onu sildik, bu səhvdir. Rarely were returned our goods. Burada rarely cümlənin əvvəlində işlədiləndə inversiya yaradır və özündən sonra köməkçi fiil yazılır. Köməkçi fiildən sonra isə mübtəda gəlməlidir. Burada görürsünüz, fiil, əsas fiil gəlib. Da mübtəda gəlməli idi word-dən sonra, ona görə səhvdir. Gəldik D variantına. How happy I am today, said he. Burada isə nədir? Vasitəli nitqdə əgər dırnaqçıq ilə verilən cümlə əvvəldə gəlirsə, ondan sonra baş cümlə yazılırsa, baş cümləmizdə əgər mübtəda əvəzli ilə əvəz olunursa, o zaman inversiya edilməməli idi. Yəni, burada səhvdir, inversiya edilməz. Necə olmalı idi? How happy I am today, he said. Yəni, inversiyasız işlədilməli idi. Mübtəda gəlməli idi, he, sonra said. İndi bu nə zaman inversiya edilə bilər? Buradakı he-nin yerinə, yəni əvəzliyin yerinə başqa bir isim qoyuruq. Yəni, əvəzli olmasında, mübtədamız əvəzli olmasın, başqa bir şəxs olsun. Məsələn, ad olsun. Tutaq ki, Murad. Belə deyə bilərik. How happy I am today, said Murad. Bu şəkildə inversiya edilə bilər. Bu qaydaları belə deyirəm, incəliyinə qədər. Yəni, bunları qeyd eləyin. Lazım olar, yəni, imtihanda. İ variantı. His students succeed in their studies, so did mine. Burada succeed indiki zamandır. So-dan sonra did var, keçmiş zaman. Axı, baş cümlə ilə onun, yəni, so-dan sonra hissəsi uzlaşmalıdır. Yəni, biri indiki, biri keçmişdə verilə bilməz. İndiki və indiki davam etməli idi. Cavabımız, deməli, burada A variantı. Gəldik, bu da eyni birinci testi. Gəldik, belə bir ikinci test, belə bir mətindir. Mətin çox uzundur, heç yerləşmir görsünüz ekrana. 2 dəfə, 3 dəfə çəkmişəm hətta. Və ona görə də gəlin bizdən tələb olunan suala baxaq. Çünki bu mətinlə bağlı bəlkə dediyim 4 dənə sual var. Və suallar ard-arda deyil, hərəsi bir yəni, bir nömrədə verilib və biz indi onlar, o mətn sualları olduqca onları bir-bir paraqraf-paraqraf tərcümə edib baxacaq. Və bizdən sual nə tələb olunur ikidə? Deyir ki, what does it refer to in the second paragraph? Yəni, ikinci paraqrafdakı it nəyi bildirir, nəyə işarə edir? Gəlin gedə ikinci paraqrafı, heç bir o birisiləri oxumağa ehtiyac yoxdur hələ ki. İkinci paraqrafı oxuyuruq. İkinci paraqrafın da əsas bu ikinci cümləsi yəni, lazımdır bizə. İtin, yəni hansı sözə işarə etdiyini bilmək üçün özündən əvvəlki cümləni tərcümə etmək lazımdır təbii ki. The video of the turtles rescue has been viewed millions of times on YouTube. Deyir ki, tısbağanın xilas edilmə videosu milyonlarla, YouTube-da milyonlarla baxış aldı, yəni milyonlarla izlənildi. It has helped to raise awareness of a growing problem. Raise awareness sözünün altından xətt çəkilib. Bu, bizə başqa bir testə lazım olacaq. Raise awareness, yəni, marifləndirmək deməkdir. Deyir ki, artan problemin
maarifləndirilməsində bu video kömək etdi. Yəni o kömək etdi. Nə kömək etdi? Video kömək etdi də. Video sayəsində insanlar bu problemdən xəbər tutdular. Deməli burada it nəyi bildirdi? Videonu bildirdi. Yəni tısbağanın videosu, xilas edilmə videosu. Gəldi indi variantlara. Variantlarda görürük ki, hardadır video sözü? Elə A variantındadır. Cavabımız A variantı. Qaydacağıq o mətnə yenə. Hələ ki, davam edək. Üçüncü testdə. Üçüncü testdə cümləni biraz yaxınlaşdırım, görün. With boşluq. A broad client base. Burada A artiklı görürük. A artiklı varsa və görürük ki, isim, yəni təkdədir. Somenini çıxırıq. Somendən sonra isim cəmdə olmalıydı. Sonu da çıxırıq, çünki sodan sonra isim gəlməz. Gəldik saç. Demək, saç. Sonra burada növbəti boşluqda iz var. İz varsa təbii ki, it iz verə bilərik. Burada itsi silirik, çünki itsdən sonra isim gəlir. Gəldik ya bedi, ya da dedi, çünki hər ikisində saç itlə başlayır. Və üçüncü boşluqda nə görürük? No, bir də no any. Və burada da qrammatik qaydanı bilməlisiniz ki, no any-dən sonra, yəni no-dan sonra any işlədilmir, işlədilməməlidir. Çünki no-dan sonra həm də artikl da işlədilmir. Cavabımız B variantı. Saç, it, no. Gəldik dördüncü qaydaya. Dördüncü qaydada bizdən gerund tələb olunur. Choose the correct sentence with the gerund. Russia, China and Japan are all planning to send astronaut back to the moon. Are all planning deyirsə planlaşdırırlar. Və bu present continuous-dur. İndiki davam edici zaman. Burada gerund yoxdur. Gəldi. While walking home from school, the cloud outburst drenched us. While-dan sonra əgər ing-li fiil gəlirsə, bilin ki, o participle 1-dır. Bunu da çıxdıq. C variantı. Inspired by her dancing sister, she decided to pursue a career in dance. Burada her dancing sister onun rəqs edən bacısı tərəfindən ruhlandırılaraq o, yəni rəqs karyerasına başladı. Rəqsdə karyeraya başladı. Deməli, burada dancing sister rəqs edən qız bu ismə aiddir dancing. Burada her sizi çaşdırmasın və ismə aiddir participle-un sualına cavab verdiyi üçün hansı qız? Bu participle-dir. Participle 1-dir. Çıxırıq. D variantında. They continue the dinner without paying attention to the news on TV. Və burada görürük ki, without paying attention. Qaydamız var ki, proposition-dan sonra gələn ing-li fiil gerund-dır. Və bu deməli bizim testimizdir. Paying attention. Bəs deyə bilərsiniz ki, E variantında da proposition-dan sonra ing-li fiil gəlib. Amma orada ing-li fiilin axırına baxın, S var. Cəmlənib. Yadınızda qalsın ki, gerund heç vaxt cəmlənməz. Bəs bu nədir? Bu verbal noun-dur. Verbal noun isim kimi cəmlənə bilər, artikl-la yazıla bilər, qarşısında an artikl-la yazıla bilər. Deməli, bu gerund sayılmır. Cavabımız ona görə D variantıdır. Gəldi yenə bu həmin bu mətnə, 5-ci. Görək bizdən suallarda nə tələb olunur. Burada verilib ki, budur bizim 5-ci testimizin sualı. Which of these questions are answered in paragraph first? Birinci paragrafda bu suallardan hansı soruşulur? Deməli, sual, 4 dənə sual verilib, bu suallardan hansı soruşulur? Birinci, təbii ki, paragrafı tərcümə etmək lazımdır. Gedirik birinci paragrafa. Deməli, nə yazılıb? Deyir ki, görünsün deyə gah böyüdürəm, gah balacaladıram ekranı. On a boat near Costa Rica, a team of marine biologists is helping a turtle. The animal is having trouble breathing and the team discovers. Birinci cümlədə deyir ki, Costa Rica yaxınlığındakı bir qayıqda bir qrup dəniz biologu tısbağanı, dəniz tısbağasını xilas edirlər. Heyvan çətinliklə nəfəs alırdı. And the team discovers why there is something inside its nose. Və komanda, yəni bu, gördülər ki, onun burnunda nəsə bir şey var. A scientist tries to extract the object, but the turtle cries in pain. Alim bu həmin bu əşyanı çıxarmağa çalışırdı, amma tısbağa ağrı içində sızlayırdı. Yəni ağlayırdı deyək. Finally, after 8 long minutes,
A long object is pulled out. It's a 10 centimeter plastic straw. Nəhayət 8 dəqiqə sürən bu prosesdən sonra uzun bir əşya çıxarıldı. Bu 10 santimetr uzunluğunda bir plastik turbuçka, su içən o pipetka deyirik, onunla idi. Deməli, bu birinci hissədir. Bizə ikinci paraqraf lazım deyil, çünki burada nömrələnib paraqraflar. Birinci paraqrafda demək nə olur? Qayıqda hadisə baş verir, bir dənə tısbağa olur, onu xilas etməyə çalışırlar. Onun da burnunda nəsə bir yəni əşya qalır və nəfəs ala bilmir, çətinliklə nəfəs alırdı. Gəldik. Suallara. Birinci sualda deyir ki, what was the cause of the turtle's pain? Yəni, sıbağanın ağrısına səbəb nə idi? Bəli, səbəb orada var idi ki, o plastik straw çıxarılırdı, o əşya girmişdi burnuna. Deməli, bu var, buna cavab var. What tools did the scientists use to remove the object? Deyir ki, həmin bu əşyanı çıxarmaq üçün alimlər hansı alətlərdən istifadə edirlər? Alimlərin istifadə elədiyi alətlərin adı çəkilmədi orada. Sadəcə deyildi ki, çıxarıldı. Alət adı yox idi, ona görə səhvdir. 2-2-ni avtomatik variantlardan çıxın ki, rahat olsun. Ya C idi, ya da E idi. Amma bir var, deməli, bir olan variantı götürəcək. Gəlin, baxaq. Where did the incident take place? Yəni, hadisə harada baş verirdi? Deməli, burada qayıqda, Costa Rica'da baş verirdi. Cavabımız elə 1-3-dür. 4-də deyir ki, how will plastic affect sea animals in the long term? Uzun müddətdə deyir ki, bu plastiklər dəniz heyvanlarına necə təsir edici? Orada dəniz heyvanlarına təsirindən, plastiklərin mənfi təsirindən danışılmadı. Sadəcə bir dənə heyvan var idi, onu xilas edirdilər. Ona görə də bu bizim, yəni bu suala cavab yox idi orada. Cavabımız qaldı İ variantı. Bu da həmənki testi. Gəldi 6-cı. 6-cı testimizdə bir cümlə verilib. Which of the following options best expresses the essential meaning in the given sentence? Və cümləyə uyğun cümləni tapmaq tələb olunur. Yəni, paraphrase edəcəyik. Yəni, eyni mənalı cümləni tapacaq. Gəlin, birinci görək bu cümlə nədən bəsil. Deyir ki, despite modern society's heavy dependence on fossil fuels for energy, most people are aware that the supply of fossil fuels is finite. Deyir ki, müasir cəmiyyətin enerji üçün qalıq yanacaqlardan ciddi asıllılığına baxmayaraq, despite baxmayaraq ziddiyyət yaradır. İnsanların çoxu bu yanacaqların təchizatının məhdud olduğunu bilir. Deməli, müasir cəmiyyətimiz bu fosil qalıqlarından, yanacaqlardan asılıdır. Yəni, həmin bu asılılığa baxmayaraq deyir, çox insan bilir ki, həmin bu qalıq yanacaqlar bir gün tükənəcək. Yəni, finite tükənəcək, məhduddur deməkdir. Bu cümlənin eyni anlamlısını tapmalıyıq. Yəni, eyni mənanı verən cümləni tapmalıyıq. Bir-bir hamısını tərcümə etmək lazımdır. Amma burada, baxın, bir dənə A variantında bir sözə belə səhv ola bilər. Burada finite-dir, amma burada infinite, yəni ki, bunun ziddidir. Tərcümə edək, deyir ki, regardless of significant reliance of modern society on fossil fuels for energy, many inhabitants acknowledge the infinite nature of these resources. Müasir cəmiyyətin enerji üçün qalıq yanacaqlardan əhəmiyyətli dərəcədə asılı olmasına baxmayaraq, bir çox sakin bu resursların sonsuz olacağına inanır, yəni qəbul edirlər. Sonsuz olacağını qəbul edirlər. Deməli, sonsuz yox, məhdud olacağını deyir bizdə cümlə. Deməli, bu bizdə inkar edir. Ona görə səhvdir. Gəldik B variantına. A large number of people are aware that they will never have to depend on fossil fuels for energy, despite the limited store of these fuels. Burada deyir ki, bir çox insan bilir ki, deməli burada nə deyir? Çox insan bilir ki, onlar asılı olmayacaqlar həmin bu yanacaqlardan, enerji üçün asılı olmayacaqlar. Onların limitli şəkildə yəni istifadəsinə baxmayaraq, onlar bundan asılı olmayacaq. Amma orada asılılıqdan danışırdı axı, dependence.
Deməli, bu da bizim cavabımız deyil. C variantında. Though too many fossil fuel resources are left beneath the earth, many people aren't conscious about the restricted usage of these fuels. Deyir ki, yerin altında çoxlu qalıq yanacaq ehtiyatları olmasına baxmayaraq, çox insan bu yanacaqların məhdud istifadəsindən xəbərsizdirlər. Axı orada deyir ki, are aware, xəbərləri var. Burada deyir, are conscious, xəbərləri yoxdur, deyir ona görə. İnkar eləyir cümləni. Deməli, bu da bizim cavabımız deyil. Gəldi D variantına. Qoyun bura keçim. All the modern society relies heavily on fossil fuels for energy. The majority of individuals recognize that the availability of fossil these fuels is limited. Deyir ki, müasir cəmiyyət enerji üçün əsasən qalıq yanacaqlardan istifadə etsə də, yəni istifadə etməsinə baxmayaraq, əksər insan bu yanacaqların mövcudluğunun məhdud olmasına başa düşür. Və deməli, burada məhdud olmaq limited idi. Yadınızdadırsa, bizim orijinal cümləmizdə də finite-dir. Deməli, bir-birinə sinonim sözlərdir. Orada despite bizdə verilmişdi ziddiyyət bildirən sözönüydü, although isə ziddiyyət bildirən bağlayıcıdır. Deməli, bunlar sinonim təşkil edir. Ona görə cavabımız da elə D variantıdır. Gəlin E variantına da baxaq. Deməli, even though there is so much requirement on fossil fuels, fewer residents know that the stock of these fuels will be depleted. Bunu heç tərcümə etmədən belə tapmaq olur ki, orada most resident, çoxlu sakinlər deyirdi, yəni çoxlu insan, amma burada fewer deyir, onun əksinə deyir. Yəni deyir ki, qalıq yanacaqlara bu qədər tələbat olsa da, daha az sakin bilir ki, bu yanacaq ehtiyatları tükənəcək. Burada daha az dediyi üçün səhvdir. Ona görə cavabımız D variantı. Yenə gəldik 7-də o mətnə. Görək, mətndə bu dəfə nədən söhbət gedir, nə tələb olunur? Bizdə sual budur. Deyir ki, complete the sentence according to the passage. Mətnə uyğun olaraq bu cümləni tamamlayın. Single-use plastics are considered the worst because. Bir dəfəli istifadə, single-use, yəni bir dəfəli istifadə edilə bilən plastiklər ən pis plastiklər kimi hesab olunur. Yəni, ən pis hesab olunur. Çünki, gəlin görək, burada harada bəhs edir bundan. Elə dördüncü paraqrafda bəhs edir. Digər paraqraflarda yox idi. Baxaq, single-use plastic, single-use. Hər paraqrafda bir şeydən bəhs edir. Single-use-dakı dörddədir. Gəlin dördü oxuyaq. Plastic is useful to people because it's strong and lasts a long time. But this is bad news for sea creatures who eat or get stuck in it. Deyir ki, plastiklər insanlara faydalıdır. Çünki onlar güclüdür və uzun müddət davamlıdır. Amma bu dəniz heyvanlarına, kim ki onları yeyir və onların yəni boğazında, burnunda ilişib qalır, onlara maneçilik törədir. Həmin bu heyvanlar üçün pis xəbərdir. According to Savoca, single-use plastics are the worst. Savoca-ya görə bir dəfəli istifadə edilən plastiklər ən pis plastiklərdir. These are items that are used only once before they threw them away. Deyir ki, onlar atılmamışdan əvvəl yalnız bir dəfə istifadə edilə bilən itemlardır, yəni əşyalardır. Necə oldu? Yəni, yalnız bir dəfə istifadə edilir, sonra atılır. Some common examples include straws, water bottles and plastic bags. Onların yəni əsas yayılmış nümunələri, su pipetkaları, turbuçkalar deyirik, su içən, nəsə ondan. Water bottles, yəni su butulkaları və plastik torbalardır. About 700 sea species, including the turtle from the video, have been caught in or have eaten this kind of plastic. Yəni, təxminəndir 700 dəniz canlısı, dəniz növü videodakı tısbağa da daxil olmaqla həmin bu plastikləri yeyə bilir, yeyir. Luckily, the turtle survived and was released back into the ocean. Amma deyir, xoşbəxtlikdən bu tısbağa xilas edildi və okeana yenidən geri qaytarıldı. Deməli, bildik ki, single-use plastik nədir? Gəldik, qayıdırıq testimizə. Yenə uzun olduğu üçün 3 dəfəyə çəkmişəm. Burada indi bütün variantlar görünür. Deyir ki, A variantında, they are very expensive. Onların bahalı olmasına dair heç bir
fikir deyilmədi. They are easy to recycle. Onları yenidən emal etmək asandır. Yenidən emaldan da heç bir şey danışılmır. They are discarded after a single use. Discard atılmaq deməkdir. Deyir, onlar bir dəfəlik istifadədən sonra atılırlar. Bu elə bizim cavabımızdır. D variantı. They are difficult to make. Onları düzəltmək çətindir. Burada da heç bir şey danışmadı. They are biodegradable. Biodegradable nə deməkdir? Yəni, torpağa qarışan, orada rahatlıqla torpağı məhv etmədən yox ola bilən deməkdir. Amma plastik təbii ki, torpağa ziyan verir. Ona görə bu cavab da deyil, elə bir şeydən danışılmır. Deməli, nə demişdi orada? Demişdi ki, onlar bir dəfəli istifadə edilir. Yəni, atılmamışdan əvvəl bir dəfəli istifadə edilən əşyalardır. Cavabımız ona görə C variantı. Gəldik 8-ci suala. 8-də bizdən choose the correct interrogative sentence. Düzgün sual cümləsini tapmaq tələb olunur. A variantında since when has she been waiting? Since when hansı zamanda işlənir? İndiki bitmiş, yəni present perfect ya da onun present perfect progressive davam edən formasında işlənir. Deməli, bu cavabımız elə A variantıdır. B variantında when did he has breakfast? Yox, when did he have olardı da, yəni normal keçmiş zamanın sualıdır. In which direction has she to stand? Burada has to görürük. Yəni have to modal feilidir. Have to modal feili də sualı özü yaratmaz. Yəni bizə does lazım idi burada. Does she have to olmalı idi. Köməkçi feildən istifadə edəcəyik. Does-dan, do-dan, did-dən. Təbii ki bilirik ki have to belə düzəlir. Sualda. D variantında he has a game of chess. Onun şahmat oyunu var. Burada da has feili. Yəni, sahiblik, possess bildirən feildir. Onun da ki, yəni, sualı burada does-la olmalı. Yəni, doesn't he olmalıydı. Ona görə səhvdir. What time have they come? What time-dır, bir də when-dir. Onlardan sonra indiki bitmiş zaman işlədilmir sualda. Deməli, bu da səhvdir. Cavabımız A variantı. Gəldik 9-cu testə. 9-cu test article-dır. According to most people. Most people burada əksər insanlar deməkdir. Yəni, most burada quantifiers-dir. Quantifiers olan mostdan sonra artikl işlənməz. Yəni, sifətin üstünlük dərəcəsi olan mostdan əvvəl artikl işlənər. Ona görə bu burada artiklsız işlənəcək. Sonra, the beer they brew in Germany. Germany ölkələrdə artikl olmaz. Almanya'da onların hazırladıkları pivə. Deməli, burada hazırladıkları deyirsə bilinir. Artıq müəyyəndir. Ona görə bura bir Z verməliyik. Və burada da sifətin üstünlük dərəcəsidir. Z verəcəyik. Yəni, boşluq Z, boşluq Z. O da, yəni, C variantı. Və, yəni, gəldik. Deməli, burada cavabımız C. Sonra 9-dan sonra 10. İndi burada 10-cu testdə which option present the correct antonym of the bold-faced words? Antonimləri tapmaq tələb olunur. Antonimlər də burada asan sözlərdir. Noisy səsküylüdür. Ugly-dəki eybəcərdir. Onların əksili, noisy-nin əksi yəni sakit olmalıdır. Burada deafening qulaq batırıcıdır. Hammering çəkiclə döyən deməkdir. Loud ucadan deməkdir. Soft yumuşaq bu heç əlaqəsi yoxdur. Quiet sakit. Ugly-nin də ki antonimi attractive-dir. Elə cavabımız D variantıdır. Gəldik. Yəni burada bir dəqiqə onu deyim. Hə, deafening sinonimi idi. Loud sinonimi idi. Unpleasant burada ugly-nin sinonimi idi. Yəni bunları çıxırıq. Soft-la plain ümumiyyətlə əlaqəsi yoxdur. Soft yumuşaq deməkdir. Plain-dəki düz, sadə, bəsit sözləridir. Cavabımız elə D variantı qalır. Yəni hamısını deyim. 11. 11-də most people told. Bu bizim baş cümləmiz. Çox insan deyir, dedi. That forests were dangerous places. Dedi ki, bu mənada ki, yəni told-dan sonra, tell-dən sonra bağlayıcı olan zət işlətmək olmaz. Bunu çıxdıq. Amma necə işlədə bilərik? Ortada bir tamamlıq olarsa, o da ikinci cümlədə verilib. Most people told us that. Çox insan dedi ki, bura qədər hər şey
Yaxşı, normaldır. Amma ardında will be deyir. Yəni forest will be. Keçmişlə gələcək zaman verib. Ona görə uzlaşma pozulub. Baş cümləmiz keçmişdirsə, burada would be olardı. Ona görə səhvdir. Gəldik C variantına. Told us that if forest will disappear, there were no life on the earth. Demək, burada that bağlayıcıdır. Bağlayıcıdan sonra if burada bəs nədir? If burada conditional'ın if'i. Yəni, told us that. Ondan sonra conditional cümləsi gələ bilər. Amma burada conditional səhv işlənib. If forest would yox, if olan tərəfdə would işlənmir axı. Belə olardı. If forest disappeared, there would be no life on earth. On the earth. Bu səhv işləndiyi üçün. Çıxırıq. D variantı. Most people told us that the forest to be a dangerous place. Most people told us that bu baş cümlədir. İnsan dedi ki, və budaq cümlə gəlməlidir də. Yəni, başla budaq, mürəkkəb cümlə olmalıdır. Object clause, tamamlıq budaq cümləsi. Amma burada cümlə görmürük. The forest mübtədadır, bəs xəbər hanı? Yəni, əsas fiil hanı? To be nədir burada? Infinitivdir. Infinitiv bilirsiniz ki, cümlənin xəbəri funksiyasında işlətmək, işlənə bilmir. Yəni, onu belə işlətmək olmaz. Səhvdir. Amma i variantına baxın. I variantındakı kimi işlətmək olar. Bəs deyərsiniz ki, burada that nədir? Yuxarıda dediniz ki, that işlətmək olmaz. Amma buradakı that bağlayıcı that deyil. Axı, mən that-i deyəndə bağlayıcı olan that-i dedim ki, işlətmək olmaz. Amma bu nədir? Yəni, demonstrativ adjektivdir. İşarə əvəzliyi, yəni işarə bildirən o. That ismin önündə işlədə bilərik. Yəni, o meşə. Yəni, o meşənin təhlükəli bir yer olduğunu əksər insanlar dedi. Bu da hansı qaydadır? Tell feili üstə gəl. Something, yəni tamamlıq. That forest burada tamamlıqdır. Tamamlıqdan sonra da to be feili gəlir. Yəni, bu hansı qaydadır? Kompleks object qaydasıdır. Cavabımız ona görə i variantı olmuş olur. 11-ci testi elə həminki şəkildə bəzən 2 dəfə çəkmişdim. Yaxşı düşsün deyə. Gəldi 12-ci testə. 12-də bizdən conditional istəyir. Which of the sentences with the conditional mood are wrong? Harda səhvdir? Yəni, conditional hansı cümlə səhvdir? There is no point in just knowing the words if you cannot hold a conversation. Burada if-dən sonra indiki zamandır. Baş cümlə də indikidir. Yəni, bu zero conditional-dır. Hər iki tərəf indiki zamanda olan zero conditional sayılır. Əgər deyir, söhbəti davam etdirmək istəmirsənsə, sözlərin bilməyin heç bir mənası yoxdur. İki də. If they had gone for a walk, they would have turned the lights off. Deməli, burada had plus past participle, bu tərəfdə would have plus past participle hansı conditional-dır, üçüncü növ conditional-dır. Yəni, third conditional. Və uzlaşma var. Və bu doğru cümlədir. İki doğrudur. Bir də doğrudur. İki də doğrudur. Üçə gəldik. Üçdə. He would receive my email if he were online last night. Burada last night görürüksə, deməli, conditional-larda belə bir qayda var ki, last night, yesterday, kimi, keçmiş zaman bildirən zaman zərfləri üçüncü növ conditional-da işlədilməlidir. Yəni, if-dən sonra had plus past participle gəlməli idi, amma burada were gəlib. Ona görə, deməli, üç səhv olur. Dördə gəldik. If I were you, I would start studying now. Bu ikinci növ conditional-dır, deməli, bu doğrudur, problem yoxdur. Beşdə, she felt better if she would eat less. If-dən sonra conditional-larda would işlətmək olmaz. Yəni, if-dən sonra would, will işlənmir. Deməli, cavabımız 3-dən 5 A variant. Gəldi 13-cü testə. 13-cü testə belə match the sentences to their types. Yəni, cümlələri, cümlə növləri ilə qruplaşdırmaq tələb olunur. Amma yenə uzun olduğu üçün hissə-hissə bunu da gedə. Yəni, variantların yarısı görünmür. Neyə bilərik, yəni? Demək, birinci cümlədən. Burada bütün cümlələri diqqət yetiririk. While var hər cümlədə. While-ın 4 cür işlənməsi var. İndi burada bir nüans da var, onu da qeyd eləyəcəm. Əslində, bu Artinin suallarının izahında onu qeyd eləmişəm videomda.
Amma indi burada da qeyd eləyirəm, bilməyənlər, yəni o videoya baxmayanlar, baxsınlar. While coming back to his workplace years later, he found everything having been changed thoroughly. While-dan sonra ing-li fiil gəlirsə, yəni participle one gəlirsə, bu sadə cümlədir. Yəni burada reduction var. Reduction olunmuş cümlə də sadə cümlə hesab olunur. Yəni burada mübtəda xəbər yoxdur da, sadəcə fiil quruluşu var while-la. Deməli bu sadə cümlədir. Ona görə bir ax. 2-yə gəldik. The ancient Egyptians relied on more traditional remedies to help with tooth decay, while today we automatically prescribe antibiotics. Deyir ki, qədim Misirlilər diş çürüməsinə müalicə etmək üçün, yəni ənənəvi metodlardan istifadə edirdilər, ənənəvi dərmanlardan istifadə edirdilər. Halbuki, amma bugün biz antibiotik, birbaşa antibiotik yazırıq. Deməli, burada neynədir? Qədim Misirlə bugünü müqayisə elədi. Demişdik ki, iki dənə belə zid, yəni ağla qara varsa, mənfi müsbət. Qədim indi, yəni günümüzdə bunlar da mənfidir də, bir-birinə ziddir. Deməli, belə hallarda burada while nə bildirir? While burada contrast bildirir. Yəni, adverbial clause of contrast bildirir. Bizim məktəb dərsliyində də, 10-cu sinifdə də bu qayda, yəni düzgün verilib də, adverbial clause of contrast şəklində verilib. Və başqa native kitablarda da bu belədir. Sadəcə bizim oruc müəllimin, yəni bizə universitetdə öyrədilən, həmişə, yəni qədimdən bəri istifadə edilən o kitabda bu qayda compound şəkildə verilib. Bilirsiniz ki, adverbial clause deyiriksə, bu kompleks cümlə hesab olunur. Amma bunu, bu oruc müəllimin kitabında bu verilmişdi əvvəllər, compound. Biz də RT-də bir neçə sual təqdim eləyəndə bu mövzu ilə bağlı bunu belə götürüb, compound şəkildə götürülüb. Amma bizim dərslikdə bu adverbial clause of contrastdır. Contrast olan, yəni adverbial clause dediyimiz cümlələr kompleks cümlə hesab olunur da. Yəni baş və budaq cümlə deməkdir də. Zərflik budaq cümləsi belə gedir. Yəni zərflik budaq cümlələri də kompleks cümlənin daxilindədir. Yəni burada cavabı indi compound götürüblər. RT-də bunu belə götürmüşdü sualların izahında. Amma bu bizim dərsliyə ziddir. Müasir native mənbələrdə də bu kompleks şəkildə verilib. İndi yəni bunu belə deyirəm ki, ətraflı şəkildə bilin də. Burada indi bizə verilən mənbədə, yəni bizim həmişədən istifadə olunan mənbədə bu compound götürülüb, amma dərsliyə uyğun deyil təbii ki. İndi imtahanda birdən qarşınıza çıxar bu. Bunu belə bilin. Əvvəlki videolarıma da baxın. RT-nin mürəkkəb cümlələr izahıma baxın. Orada da izah etmişəm. Orada da belə bir sual var idi while ilə bağlı. Time da bunu belə götürüb. Nə deyək, imtahanda düşsə sual olarmı, olmazmı? Bu belə problemli məsələdir. Gəldik 3-ə. While we won the state championship, the team captain jumped for joy and the fans cheered. Deyir ki, biz deyir, çempionluğu qazanarkən qazananda komanda kapitanı sevincdən hoppandı və fanlar da ruhlandılar, alqışladılar. Deməli, burada while-la nə var? Zaman bildirir də. Adverbial clause of time. Adverbial clause of-u dedim ki, kompleks cümlədir. Yəni, burada baş və budaq cümlə var. While olan, bağlayıcı olan cümlə bilirik ki, budaq cümlədir. Deməli, burada kompleksin əlaməti var, tabililik. Kompleks. Və burada hətta and ilə, and də nə idi bildiyiniz kimi? Coordinating conjunction idi da, yəni fən boylarda compound cümlə yaradan bağlayıcı idi. And-dən sonra da görürsünüz cümlə gəlib. The fans cheer. Yəni, həm compound-dan, həm kompleksdən cümlələr var. Bunların qarışığıdır. Ona görə compound complex sentence adlanır bu da, D variantı. Dediyim kimi, bu mövzunu ətraflı şəkildə o testlərin üzərində izah vermişdim. O videoya baxmayanlar baxa bilər. 4-də. To stay dry while it rains, orangutans take leaves from trees and use them like umbrellas. Deyir ki, yağış yağarkən quru qalmaq üçün orangutanlar ağaclardan yarpaqlar qırırlar və onları umbrella kimi, yəni çətir kimi istifadə edirlər. Burada yenə while it rains yağarkən, burada zaman var, deməli bu kompleks oldu, budaq cümlədir.
Burada indi siz deyə bilərsiniz ki, bəs and-dən sonra yuxarıda götürdüyü onu compound complex. Amma burada and-dən sonra cümlə yoxdur. And deməli burada iki dənə feili bir-birinə bağlayır. Həmcins feilləri. Burada deməli sadə cümlədir. Yəni bu and burada sadə cümlədir. Baş cümlənin daxilində, yəni bir baş cümlədir. While-dan da budaq cümlədir. Baş və budaq cümlənindən ibarət olan cümlədə kompleks cümlə hesab olunur. Ona görə də 4 də C-dir. Yəni 3 ilə 4-ün fərqini anlamağa çalışın. Burada 3-də and-dən sonra başqa bir cümlə gəlib. Yəni and-dən sonra cümlə var. O hissə compound cümlə hesab olunur. Yəni mübtəda xəbər gəlirsə compound cümlədir. Yox, əgər and-dən sonra birbaşa feil gəlirsə, o həmcins feilləri bağlayırsa, o sadə cümlə hesab olunur. Yəni özlüyündə sadə cümlə hesab olunur. Amma burada bir dənə də budaq cümlə olduğu kimi, budaq və baş cümlədə bu orangutans take leaves from trees and use them like umbrellas. Bu baş cümlədir. Baş cümləyə də bir dənə budaq cümlə bitişdiyi üçün bu olur kompleks cümlə. Yəni 1 A-dır, 2 B-dir, 3 D-dir, 4 də C-dir. Yəni elə A variantı çıxır da cavabımız digər variantlara baxmağa ehtiyac yoxdur. Gəldi 14-də. 14-də mətindir. Bu mətin dərsliyə əsasəndir. Demək, burada boşluğu tamamlamaq tələb olunur. Forbes is an American business magazine that is published biweekly. Deyir ki, Forbes Amerikan biznes dərgisidir və 2 həftədən bir çap olunur. Yəni, Forbes 2 həftədən bir çap olunan Amerika biznes dərgisidir. The center of Forbes is located in Jersey City, New Jersey. Yəni, bu mərkəzi, Forbes'in mərkəzi New Jersey şəhərində yerləşir. Sonra deyir ki, the magazine is well known for its list and rankings, including of the richest Americans, of the Americans, of all these celebrities, of the world's top companies, 30, under 30, and the world's, neysə, deyir ki, bu dərgiyi özünün deyir, siyahıları və yəni bu siyahıları ilə tanınır, yəni ki, burada verilir, Amerikada olan ən varlı adamların siyahısı və yaxud da Amerikanın ən zəngin məşhurlarının siyahısı, top 30-lar, top 10-lar, belə yəni ən məşhur insanların siyahısı verilir. Və its editor-in-chief is Steve Forbes və onun da redaktoru Steve Forbes-dir. Deməli, burada jurnaldan danışdı. Bizə lazımdır düzgün boşluqda, yəni qoyulacaq cümlə. Birinci cümlə ilə ikinci cümləni bağlayacaq bir cümlə lazımdır. O da D variantıdır. It has international edition Asia and Europe. Onun, yəni ki, əlavə olaraq Asiyada da, Avropada da, yəni, buraxılışları olur. Digər variantlarda the journal is. Journal başqa bir jurnal adıdır. Və deyir ki, həftədə 6 gün çap olunur. Amma burada deyir ki, 2 həftədən bir çap olunur. Bu, heç buna uyğun gəlmədi. Getdi. Its print has been forbidden to broadcast in England. Forbes Amerika jurnalıdır. İngiltərə nə əlaqəsi var? Bunu çıxırıq. The magazine present materials on the history, culture, art, tradition. Burada deyir ki, Britaniyanın mədəniyyəti, tarixi, adət-ənənələri haqqında materiallar dərc edilir. Burada birincisi bu biznes iş dərgisidir. Yəni işlə əlaqələr, bizneslə əlaqələr, zəngin insanlar bunlardan bəhs edir. Amma burada başqa şeydən danışır. Ona görə olmaz. İ variantında it has its sister paper, the Sunday Times, founded in 1821. Deyir ki, burada 1821-ci ildə Sunday Times jurnalı da onun elə bil ki, yəni bacı deyək də qəzeti çap olundu. Amma burada Sunday Times-dan ardında Sunday Times-dan danışardı. Yəni, biz onu bura boşluğa əlavə etsəkdik, nəsə bir onunla bağlı bir məlumat verərdi. Də elə bil əlaqəsiz bir cümlə kimi ora qoyuruq və sonra Forbes-dan davam edirik. Ona görə olmaz. Yəni, bir-birini məntiq cəhətdən əlaqə olmalıdır. O da D variantındadır. Gəldi 15-ə. 15-də in which option is the subject and predicate agreement used correctly? Yəni, mübtəda xəbər uzlaşması harda düzgün verilib. I don't remember exactly tea or coffee make insomnia. Oradan sonra gələn mübtədaya baxırıq. Oradan sonra coffee təkdədir, burada makes s olardı. Sonra gəldik. Now, drinking tea or coffee and coffee make insomnia. Burada drinking, yəni gerund. Gerundun da demişdik xəbəri nə olur? Təkdə olur.
Bu da getdi. Neither tea nor coffee make insomnia. Nordan sonra gələn mübtədaya baxırıq. Orada makes olardı. Tea and coffee make insomnia. And ilə iki dənə yəni isim bağlanır. Bu isimlər sayıla bilən isim də ola bilər, sayıla bilməyən də ola bilər. Deməli, and ilə iki isim bağlanırsa, xəbər cəmdə olur. Ona görə D variantı doğrudur. Burada da not only tea, but also coffee. Burada da but also-dan sonra kafeyə baxırıq. Yəni, makes coffee. Makes olardı. Deməli, cavab D variantı. Gəldi 16-ya. 16-da. Which option complete the sentence most appropriately? Ən uyğun variantı seçin. My grandparents in the village, but they moved to the city 2 years ago. Mənim nənəm babam kənddə yaşayırdılar, amma onlar 2 il əvvəl köçdülər hara? Şəhərə köçdülər. Yaşayırdılar, edirdilər keçmişdə, amma indi etmirlər. Bu hansı qaydadır? Təbii ki, used to plus verb qaydasıdır. 7-ci sinifdə var bu qayda. Edilən hərəkətlər keçmişdə edilərdi, amma edilmir. Cavab B variantı. Digər variantlar to be used to verb ing, get used to verb ing. Bunlar öyrəşmək feilidir. Yəni, digər variantlar uyğun gəlmir. Keçdik 17-yə. 17-də in which option is have used the passive causative form maker deyir ki, have deyir hansı variantda passive causative formasındadır. Birinci görək passive causative forması necə olur? Have düsturu yazıram. Have plus something cansız. Plus yəni past participle. Demək görək o hansı cümlədə verilib? O da verilib bizdə elə B variantı da. Burada have to modal feilidir. Has been putting bu present perfect progressive-dir. Have a lovely garden var mənasındadır. Should have finished-dəki bu should have-lə işlənən, yəni bu düstura tabi deyil. Causative budur, icbar növ. I had my hair cut at the salon yesterday. Mən dünən salonda saçımı kəstirdim. Cavab B variantı. Düstura görə tapırıq. 11-ci sinifdə var bu qayda. Gəldik 8-ci testə. 18-ci testə. 18-ci testə çox yaxşı görünmür, amma çalışacağam sizin üçün bunu biraz da yaxınlaşdırım. Demək deyir ki, which option is the best equivalent of the bold-faced words? İndi bizdən equivalent deyirsə, deməli sinonimini tapmaq tələb olunur. Productive məhsuldar deməkdir. Switching burada dəyişkən mənasına gəlir. Decreases-dəki azaltmaq mənasına gəlir. Azalan. Modus təvəzzükkar bu getdi. Operativ getdi. Həm də burada increases artırmaqdır. Bu, bunun antonimidir. Effective ola bilir. Shifting dəyişkəndir. Declines-dəki azaltmaq deməkdir. Elə bu C variantı bizdə cavabdır. D variantında ineffective, effective olmayan deməkdir. Bu, bunun antonimidir. Productive-in antonimidir. Unproductive də onun antonimidir. Cavabımız C variantıdır. Deməli, bəzi sözləri burada deyim. Alter dəyişməkdir. Diminish azaltmaqdır. Incline meyilli olmaqdır. Stable, stabildir. Fix, fix deməkdir. Yəni, dəyişməz, fix. Rises də artmaq. Steady də stabil. Belə. Gəldik. 19-cu testdə sözlərdir. Burada da yarısı düşüb, yarısı yenə buradadır. Gəlin, baxaq 19-a. Belə heç, bəlkə i variantı heç lazım olmadı. Burada hamısı görünür. Aha. 11-ci sinif dərsliyinin sözləridir. Vivid, belə canlı şəkil, canlı təsvir deməkdir, sifətdir. Canlı deyirsə, brightly colored, rəngli. Bu deməli bir dil. Contagious, yəni yoluxan deməkdir, yayılan. Likely to spread to or affect others, yəni digərlərinə yoluxa bilən. Inauthentic, real olmayan, saxta deməkdir. Deməli, not real or true. Resistant-dakı, resistant dayanıqlı deməkdir.
Deməli, o da olacaq not wanting to accept something elə kitabın cümləsidir. Yəni, dəyişilməyən yeni ideyalara qəbul etmək istəməyən. O da ki, bir variantı. 1, D, 2, C, 3, E, 4, B elə bir variantı olur. 19. Aha, gəldik 20-yə. 20-ci testdə particle tələb olunur bizdən. Particle mövzusunda Oruc müəllimin kitabından oxuya bilərsiniz. Ədat dediyim. Deməli, burada if we knew what to do, we would start. Burada ümumiyyətlə particle yoxdur. Particle, yəni müəyyən sözlər olur. Onu tapmaq tələb olunur. Məsəl üçün, C variantında only particle ola bilər. Amma hansı hallarda? İsmin önündə yox. İsmin önündə only sifətdir. Bu sifətdir, bu particle deyil. Çıxırıq bu da, burada da yoxdur particle. Burada just, birdən never. İndi kitabda yazılıb ki, just və never də particle ola bilər. Amma indiki bitmiş zamanın daxilində işlənən just və never particle olmur. O olur zərf. Deməli, bunu da çıxırıq. Cavab else. Else sözü particle-dır. Ona görə cavabımız A variantıdır. Yəni, 21-ci test. Choose the correct exclamatory sentence. Yəni, düzgün nida cümləsini tapın. How vividly she describes the event olardı. Çünki burada she describes feildir. Burada da zərf işlənməlidir axı, sifət yox. How adorable infants look when smiling. Burada how adorable, how olanda mübtədanın önündə bir təyinatçı olmalıdır da. How adorable the infants olmalıydı. Ona görə səhvdir. C variantı. How accurately Adrian talks about everything. Bu doğrudur. Talks dediyi üçün fiili təyin edir. Yəni buradakı zərf, accurately zərfdir. Və bu doğru işlənib. D variantında. How incredibly large polar bears are. Yenə burada ismin önündə, mübtədanın önündə Z artikli yoxdur. Yəni, determine yoxdur. Yəni, ən çox da D artikli işlənir. E variantında how good you understood me. Yəni understood feildir. Burada good yox, well olardı da, zərf olardı. Sifət işlənməz. Ona görə səhvdir. Cavabımız C variantı. Gəldi 22-yə. 22-də choose the correct sentence with the possessive case of nouns. İsmin yəli halı ilə bağlı düzgün variantı tələb, yəni tapmaq tələb olunur. Deməli burada adam the captain's order. Captain apostrof s olmalıydı. Kapitanın əmri. Çıxdıq. At the end, dipped below the horizon, we saw this girl. This text deyir ismi. Girls cəmdədir. Ona görə səhvdim. As time went on, Ahmet's reputation spread every corner of the country. Ahmet'in ad sanı deyir, ülkənin hər yerinə yayıldı. Ahmet'in ad sanı, nüfuzu, deməli bu doğrudur. Yəli var burada. D variantında. As dusk fell, the piercing eyes of solitary oval. Burada ofdan sonra görürük ki, oval, yəni sayıla bilən isimdir də. İsmin önündə və təkdədirsə artikl hanı? Artikl yoxdur. Artikl yoxdursa, deməli bu ifadə səhvdir. Sonra gəlir, burada i variantı görünmür. I variantında the intelligence of dolphins is greater than those of most other marine mammals. Burada görürük ki, müqayisə var. Oflu birləşmə və sonra than that ifadəsi gəlirsə, müqayisə edilirsə, ofdan əvvəl intelligence təkdədirsə, zən Zeus yox, zət işlənməlidir. İsim təkdədirsə, zət veririk. Than that of most other marine mammals olmalıydı. Deməli, bu da səhvdir. Cavabımız C variantıdır. Gəldi 23-ə. 23 də gözəl testi. Complete the sentence. Henry looked at us. Looked at. Bizə baxdı. Burada look at feili. Look at feilidir. Baxmaq feilidir. Necə baxdı? Look at feildirsə, o feillə deməli zərf işlənməlidir. Angry olan variantları çıxdıq. Angrily olmalıdır. Bəs bu birisi at nədir? Henry looked at the party. Bu partinin atidir. Yəni partidə əsəbi göründü. Burada da look, ikinci cümlədə də look verilib. Bu look da nədir? Link feil, link verbdir. Link verblərdən sonra da sifət gələcək. Yəni look at zərf istəyir, look isə sifət istəyir.
Sifət işlənən də bu angry-ni çıxırıq. Elə bir variantı. Angrily and angry. Henry looked angrily at us. Henry bizə əsəbi şəkildə baxdı. Henry looked angry at the party. Henry partidə əsəbi görünürdü. Gəldik. 24. Boşluğa uyğun sözü tapmaq tələb olunur. If a country's energy capacity increases, it more energy. Deny, inkar eləmək. Prohibit, qadağan eləmək. Produce, istehsal etmək. Bans, qadağan eləmək. Lack, çatışmazlıq. Biri yaxşı müsbət mənalı sözdür, dördü də mənfi. Deyir ki, əgər ölkənin enerji tutumu artsa, o daha çox enerji üretər, yəni istehsal edər. O da C variantı olacaqdır. Gəldik. Yenə mətin gəlir. Aha, görək mətinlə bağlı hansı test var bizdə. Which of the statements are false according to the passage? İndi bizdən mətinlə bağlı səhv fikri tapmaq tələb olunur. Səhv fikir, baxaq. The video of Turtles Rescue made people aware of plastic pollution. Bu videonu yuxarıdakı testdə də bilirdik. Deyir ki, bu tısbağanın video, xilas etmə videosu çox insanın plastik çirklənməsindən xəbərdar olmasına gətirib çıxartdı. Bu doğrudur da. Burada demişdi axı, yuxarıda oxumuşduq da, video yayılır və insanlar xəbərdar olurlar. Deməli, biri götürəcəyik. Bir doğrudur. İndi variantlardan bizə səhvi istəyir. Onları da tapmaq üçün gəlin oxuyaq. Bir variantında deyir ki, since 2000 there has been a decrease in the amount of plastic made worldwide. Deyir ki, 2000-ci ildən bəri plastiklərin dünyada istehsalında azalma baş verib. Əksinə burada artmadır. Gəlin baxaq burada 2000-ci il hardadır. Bütün mətini oxumayaq. 2000-ci il tapdıq. Since, deməli, burada there has been a huge increase deyir. Artma, increase. Amma bizdə variantda nə deyir? Decrease. Deməli, bu səhvdir. İkini səhv götürdük. Bir doğruydu. Sonra gəldik. Plastic in the ocean can lead to constant hunger for fish that eat it. Deyir ki, bu, nədir burada? Plastik, okeandakı plastiklər səbəb olurlar balıqların. Balıqlar onu yeyə, yəni aclığa səbəb olar. Çünki balıqlar onu yeyir. Burada balıqların onu yeməsindən danışır. Deməli, budur. Üçüncü paraqrafda var. Deyir ki, this ocean plastic hurts millions of sea animals every year. Some fish eat plastic because it's covered with sea plants. Yəni ki, plastikləri yeyirlər. Çünki bitkilərlə, plastikin üstü bitki ilə örtülü olur. Yəni, balıqlar da onu yəni, bilməyərəkdən yeyirlər. Və bu da nə olur? Constant hunger, aclığa gətirib çıxarır. Ona görə bu üç də doğrudur. Dörddə deyir ki, Deborah Lee Magadini thinks we will never know the long-term effects of plastic on the sea animals. Deyir ki, Deborah Lee Magadini deyir, fikirləşir ki, biz heç vaxt bilməyəcəyik. Yəni, heyvanlar üzərində plastiklərin təsirinin, uzun müddətli təsirini heç vaxt bilməyəcəyik. Amma burada yazılıb ki, 5-ci paraqrafda How will plastic affect sea animals in the long term? Necə yəni o heyvanlara təsir edəcək? I think we'll know the answers. Biz biləcəyik deyir, 5-10 ilə biləcəyik. Deməli, biləcəyik deyirsə, bu səhv oldu da. 2 səhv oldu, azalır deyir. Bu da bilmərik deyir. Deməli, 2 ilə 4 olan cavabımız var. İ variantıdır. Gəldi 26-ya. Yenə paraphrase etmək tələb olunur, yəni sinonim cümləni tapmaq. Cümlə verilib ki, never before how so many people have been packed into cities that are regularly affected by earthquakes. Deyir ki, əvvəllər heç vaxt bu qədər insan müntəzəm olaraq zəlzəllərdən təsirlənən şəhərlərə yığılmamışdı. Şəhərlərdə olmamışdı. Bu bizim orijinal cümləmiz. Deməli, bizdən də eyni mənalı cümləni tapmaq tələb olunur. Gəlin oxuyub baxaq. Rarely have suburbs
faced with such dense populations while being often disturbed by earthquakes. Deyir ki, nadir hallarda şəhər ətrafı qəsəbələr zəlzəllərdən tez-tez narahat olarkən, yəni belə bir sıx əhali ilə qarşılaşır. Nadir hallarda deyəndə burada faced with such dense population while being often disturbed by earthquakes. Nadir hallarda demək belə bir sıx əhali ilə qarşılaşırdı. Amma burada əvvəllər heç vaxt deyir axı, nevə deyir. Ona görə səhv olur. Bir variant. Earthquakes happen regularly in the densely populated places due to the large number of people. Deyir ki, zəlzələlər müntəzəm olaraq sıx sıx əhalisi olan yerlərdə baş verir. Yəni əhalinin çox əhaliyə görə. Elə bil ki, əhali çoxdur, ona görə zəlzələ baş verir. Amma bizdə orijinal cümlədə bundan bəhs edilmirdi. Ona görə səhvdir bir variantı da. C variantı. Urban places regularly impacted by earthquakes have never before housed such large populations. Müntəzəm olaraq zəlzələlərin təsirinə məruz qalan şəhər yerləri heç vaxt bu qədər böyük əhaliyə malik olmamışdı. Aha, bu bizim cavabımızdır. Never before var burada da heç vaxt, yəni burada belə sıx insan məskunlaşmamışdım. Such large population, so many people əvəz edir burada sinonimdir. Urban places-dəki cities deməkdir də urban places. Deməli, regularly də elə regularly sözü verilib. Deməli, sinonim cümləni tapdıq. C variant. Gəldik D variantına. Humans have barely preferred living in the realm of earthquakes throughout the history. İnsanlar tarix boyu zəlzələlər aləmində yaşamağa üstünlük verməyiblər. Burada da o mənanı vermir yəni bizə. E variantı, it's common for the territories affected by frequent earthquakes to be abandoned by the locals. Tez-tez baş verən zəlzələlərdən zərər çəkən ərazilərin yerli əhali tərəfindən tərk edilməsi adi haldır. Deməli, burada zəlzələ baş verən yerdə deməli yerli əhali tərk edir. Amma burada daha çox insan məskunlaşır deyirdi. Yəni, bizdəki cümlədə İ variantı da doğru cavab deyil. C variantı da cavabımız. 27-yə gəldik. Which of the options with the adjective degree complete the sentence correctly? Deməli, sifətin dərəcəsini tapmaq tələb olunur. While silver is considered a precious metal, gold is one. Deyir ki, gümüş dəyərli bir metal hesab edilərkən hesab edilir, amma qızıl ondan da daha dəyərlidir. Burada one deyəndə bilirsiniz metal sözünü yəni belə bir əvəz edir də. İkinci dəfə metal işlədilməmək üçün one orada əvəzləyici söz kimi işlədilib. One-ın qabağında deməli bu halda artikl olmalıdır. A-da artikl yoxdur, B-də yoxdur, C-də yoxdur. D-də much more vulnerable, yəni much adi dərəcə ilə yox, müqayisə ilə işlənir. O da E variantındadır. Gəldi 28-ə. Modal fiillərlə bağlı testi. There is no way by the name Alex here. Deyir ki, burada... Burada Alex adında heç bir kəs yoxdur. You, sən səhv yığmış olmalısan deyəcəkdir. Yəni, zəng edilib, Miss Dill telefondan zəng edilib. Yəni, səhv yığmışsan, yığmış olmalısan deməliyik. Bu da ki, C variantındadır. O tərcümə C variantındadır. Cannot Miss Dill, yəni deyir ki, səhv yığa bilməz. Cannot have Miss Dill, səhv yığmış ola bilməz deməkdir. Should have Miss Dill, yəni səhv yığmalı idi, belə deyir. Must Miss Dill səhv yığmalıdır. Səhv yığmış olmalısan, yəni olmalıdır deyən C variantındadır. Bu da deduction idi. Aha, gəldik növbəti bir mətnə, 29-cu testdə. Deməli, mətin bizdə Andrew Carnegie haqqındadır. Yenə görə sualda nə istəyir bizdən? Complete the sentence according to the text. Deyir ki, mətinə görə cümləni tamamlayın.
Andrew Carnegie started giving away his fortune because he wanted. Deyir ki, Andrew Carnegie o öz var dövlətini verməyə başladı. Çünki o istəyirdi, nə istəyirdi? O istəyirdi. Mətni deməli oxumaq lazımdır da. Bunu yaza bilmək üçün gəlin bir mətnə göz ataq görək nədən bəhs eləyir. Demək, Andrew Carnegie, a philanthropist, was one of the world's richest men. Deyir ki, Andrew Carnegie xeyriyyətçi, dünyanın ən zəngin insanlarından biri idi. He made a fortune in the oil and steel industries, but spent most of his life giving his money away. Deyir ki, o neft sənayesində və polad sənayesində varlanır, yəni ki, var dövlət sahibi olur, amma o həyatının çox hissəsini, yəni pulunu xərcləyərək, yəni bəxş edərək, xeyriyyə işlərinə sərf edərək keçirir. Carnegie was born in Scotland in 1835. Carnegie 1835-ci ildə Şotlandiyada anadan olmuşdu. When he was 13, his family immigrated to the USA. 13 yaşında ailəsi ilə birlikdə ABŞ-a, yəni miqrasiya edir, köçürlər. When he was 14, he started to work for $1.20 a week. O 14 yaşında olanda həftəlik 1 dollar 20 sentə işləməyə başlayır. He was intelligent and hardworking and it didn't take him long to become rich. O çox ağıllı və çalışqan idi və ona varlı olmaq çox uzun çəkmir. But Carnegie always remembered the day he wanted to use a library at Pittsburgh, but he was not permitted to enter. Amma Carnegie həmişə deyir, o zamanı xatırlayır ki, o Pittsburgh-da kitabxanadan istifadə etmək istəyirdi, amma ona girişə icazə verilmir. He was disappointed to learn that the library was for members only. Və o deyir ki, öyrənəndə ki, biləndə ki, bura yalnızca üzvlər daxil ola bilər, məyus olur. As Carnegie's fortune grew, he started to give his money away. Və deyir ki, Carnegie-nin bu yəni sərvəti artdıqca o pulunu xeyriyyə işlərinə xərcləməyə başlayır. One of his biggest desires was to build free public libraries. Onun ən böyük arzularından biri, yəni pulsuz kitabxanalar, ictimaiyyət üçün pulsuz kitabxanalar açmaq idi. He wanted everyone to have access to libraries and education. O istəyirdi ki, hər kəs kitabxanaya daxil ola bilsin və təhsilə, yəni əl çatan ola bilsin. He believed that education was the key to a successful life. O inanırdı ki, təhsil yəni uğurlu həyatın açarıdır. In 1881 he were only a few public libraries for the people. 1881-ci ildə o elə bir neçə, yəni insanlar üçün bir neçə ictimai daha doğrusu bir neçə ictimai kitabxanalar vardı. Over the doors of the Carnegie Library of Pittsburgh carved in stone are his words. Və deyir ki, bu Pittsburgh'da Carnegie'nin kitabxanasının qapılarında belə bir söz yazılıb. Yəni onun sözü yazılıb. Free to the people. İnsanlara azadlıq. By the time Carnegie died, they had been more than 2,500 public libraries in the English-speaking world. Deyir ki, Carnegie öləndə, ölən zaman, yəni ölənə qədər onun, yəni ingilis dilli ölkələrdə 2500-dən çox kitabxanası olub. But building libraries was not his only contribution. Yalnızca, yəni ki, bu kitabxanalar onun töhfəsi deyildi. Yəni, yalnız bu töhfəsi yox idi. In his book, The Gospel of Wealth, he tried to persuade other wealthy people to donate their money. Deməli, o Sərvət adlı kitabında Gospel of Wealth. O kitabda nə edir? İnsanlar, yəni varlı insanları pul iyanə etməyə
inandırmağa çalışırdı. Here are some of the ideas he wrote about his book. Kitabında yazan bir neçə fikir burada var. To give away money is the best thing rich people can do. Yəni, varlı insanların edə biləcəkləri ən yaxşı şey pullarını xərcləməkdir, pullarını verməkdir. It's good for a rich person to set an example for others. Və bu da, yəni, varlı insanların digərlərinə nümunə olması yaxşıdır. Deməli, sonra nədən danışır? Hə, buradadır. Gəldik. It's not good to have money if your spirit is poor. Əgər sənin de ruhun kasıbdırsa, pulunun, çoxlu pulun olması yaxşı bir şey deyil. It's the mind that makes the body rich. Deyir ki, bədəni zəngin edən ağıldır. By the time he died in 1990, Carnegie had given away more than $350 million. That time, which is 3.7 billion today. Deyir ki, 1919-cu ildə o ölənə qədər o 350 milyon yani edib verib və bu da bizim pulla hal-hazırda 3.7 milyard edir. Yəni bu qədər pul bağışlayıb. Deməli, indi sualımıza qayıdaq. Deməlidir ki, Carnegie öz sərvətini bəxş eləməyə başladı. Çünki o istəyirdi ki, his father to buy more land in Scotland. Onun atası Şotlandiyada çoxlu torpaq alsın. Bundan heç danışmadı, belə bir şey demədi. Himself to become ever rich. Daha da varlı olmaq istəyirdi, xeyir. Everyone to have access to libraries and education. Hər kəsin kitabxanalara və təhsilə əl çatanlığını etmək istəyirdi. Bəli, bu doğrudur. To build more steel factories for the locals. Yerlilər üçün daha çox polad fabriklər tikmək istəyirdi. Belə bir şeydən danışmadı. Everybody to travel the world. Hər kəsin dünyanı səfər etməsini istəyirdi. Bu da deyilmədi. Cavabımız C variantı. 30-a gəldik. Which of the options with the propositions best complete the given sentence? Propositionları tapmaq üçün burada bizə yardımcı edəcək, yəni yardım olacaq sözlər var təbii ki. Məsələn, similar to ilə işlənir də bilirik. Burada at olan variantları çıxdıq avtomatik. Sonra, deməli burada bir də a long time var. For a long time ifadəsini işlədirik. Ona görə ikinci boşluqda for qoyacaq. Through da getdi, since də getdi. Elə cavabımız A variantıdır. Çox rahatlıqla tapdıq. According to the research, the bones show signs of arthritis. This probably developed from non işlənir. Sonra for a long time. Sonra da damage, daha doğrusu deyir ki, skeletons in the ancient city, qədim şəhərdə olan skeletlər. The damage to their bones, sümükləri olan zərər, similar da to ilə işlənir. Ona görə cavab A variantı. Gəldik elə eyni ilə bu testi. Hə, 31-də. Which of the options with the numerals complete the given sentence correctly? Yəni, say hansı cümlədə düzgün, daha doğrusu say hansı variantda düzgün cümləni tamamlayır? Demək, burada boşluqdan sonra görürük ki, imperious time, burada isim işlənib, ismin önündə tək isimdir və ismin önündə artikl olmalıdır. Artikl olmayan variantları çıxırıq. Çünki tək ismin önündə biz artikl işlətməliyik. The first qoyduq. İkinci boşluğa da variantlara baxaq. 100 years işlətmək olmaz. E artikl olmalıydı. 100 years, ya da ki 100 years olardı. Sonra D variantı, 200 years. 100 sözünün önündə rəqəm varsa cəmlənməz. 200 years olardı. Cavab elə İ variantı qalır. Hundreds of years, rəqəm olmayanda of ilə cəmlətmək olur. Ona görə variantımız the first hundreds of years. Gəldi 32. 32-də phrasal verblərlə bağlı testi. Which of the options with phrasal verbs complete the sentence most appropriately? Next week I am going to give a concert in Baku Crystal Hall. Gələn həftə Baku Crystal zalında konsert verəcəm. So I am burada playing bizə işarə edir ki, yəni hansı fiildən sonra ing-li gələr? Looking forward to plus verb in
işlədirik. Ona görə cavabımız D. Yəni deyir ki, mən o, yəni böyük bir zalda, o zalda, yəni ki, ifa etməyi səbirsizliklə gözləyirəm. Looking forward to. Deməli, video sönmüşdüm. Deməli, bu hissəni bir də izah edirəm. Deyir ki, mətnin əsas ideyası nə haqqındadır? Bu hissələr yəni izah elədim, amma çəkilməyib videoda. Ona görə bir də izah etmək məcburiyyətindəyəm. Deməli, mətnin əsas hissəsi nədən ibarətdir, onu tapmalıyıq. Mətnin əsas hissəsidir, mətni oxuduq, yəqin ki, yadınızda qaldı nədən bəhs eləyirdi. Yəni, Carnegie-nin xeyriyyə tədbirlərindən, kitabxanalar açmasından bəhs elədi. Alda deyir ki, The History of Public Libraries in the United States. Amerikada kitabxanaların, yəni public kitabxanaların tarixi. Burada tarixdən danışmır, yəni kitabxanaların, Carnegie açan kitabxanalardan danışdı burada. Ümumi kitabxanalardan yox. Andrew Carnegie's philanthropic efforts and contributions to public libraries. Deyir ki, Carnegie'nin xeyriyyə tədbirləri və kitabxanalara olan töhfələri. Bəli, bu doğrudur. Çünki əsas ana xəttini bu təşkil edir mövzunu. Andrew Carnegie's own life and struggles in the USA. Deyir ki, Amerikada olan onun çətin həyatı, ilkin və çətin həyatı yox. Təkcə bu həyatla bəhs eləmir. Andrew Carnegie was a successful businessman in the oil industry. Carnegie neft sənayesində uğurlu bir biznesmen idi. Neft sənayesinin adı çəkidi neft sənayesində. Amma ki, bu elə tamamında ondan danışma daxilına görə olmur. The content and impact of Carnegie's book. Yəni, Carnegie'nin kitabının təsiri, mövzusu. Burada da bir dənə sadəcə adı çəkildi. Tamam ondan bəhs edilmədi. Cavabımız ən uyğun cavab B variantıdır. 34-də gəldik. Convert the following sentence from the quoted speech into reported one. Vasitəsiz nitqə çevirmək tələb olunur. Burada I won't come to the rehearsal tonight, said Jeremy. Baş cümləmiz görür ki, keçmiş zamandadır. Baş cümləmiz keçmiş zamandadırsa, budaq cümlədəki zamanı da keçmişə çevirəcəyik. Jeremy said to me, he wouldn't. Jeremy said to me, he wouldn't come to tonight'ı çevirməyiblər. Yəni, burada zaman zərfi də çevrilməli idi. That night olmalı idi. Buna görə səhvdir. Qalan hər şey normaldır. Yəni, said to me deyə bilirik. Sonra he wouldn't, won't'ı çevirmiş, he wouldn't'a. Bu hissələr doğrudur. Sadəcə tonight'ı çevirməyiblər deyə səhvdir. Jeremy told me that he wouldn't come to the rehearsal that night. Bu doğrudur. That night var, wouldn't var. Said-i də told eləmək mümkündür. Told me that. Deməli, bu doğrudur. C variantı. Told-dan sonra dedik ki, that, yəni ki mənasında bağlayıcı işlənmir. Jeremy said, said-dən sonra to me olmalı idi. Burada to gəlməli idi. Bunda çıxırıq. Jeremy tells. Baş cümləmiz said keçmişdədir. Biz niyə onu indikiyə çevirək ki? Yəni, İndikiyə niyə çevirək? Baş cümlə keçmişdə isə keçmişdə qalmalıdır. Ona görə səhvdir. Cavabımız deməli B variantı. Gəldi 35-ə. Məçhul istəyir bizdən. Hansı cümlədə? Hansı cümlə məçhuldadır? Have these houses been renovated recently? Bu doğrudur. Yəni, bu evlər yenicə yenilənib. Yəni, have been. Bu məçhuldur. Sadəcə sualda işlənib. Have keçib mübtədadan əvvələ. Yəni, belə də cümlə. These houses have been renovated recently. Bir də, are these their houses burned during the war? Deyir ki, bu onların evləridir. Müharibədə yanmış. Yəni, bu onların, daha doğrusu onlar, yəni, bu onların müharibədə yanmış evləridir. Burada yanmış participle to-dur. Yəni, cümlə belədir. These are their houses burned during the house. Yəni, burada fiili sifətdir bu. Məçhulluq yoxdur burada. Ona görə bunu götürmürük. C variantı. Are there any houses built with this architecture? Bilirsiniz ki, are there, is there, belə cümlələr zeri zera ilə başlanan sual cümlələri. Məçhul növ deyil. Yəni, bu cümlə belədir. They are any houses built. Tikilmiş olan evlər var, soruşur.
Məçulluq yoxdur burada. Yəni, buradakı build participle to-dur. Yenə feili sifətdir. D variantı. Are the houses situated near the river Galsley? Burada to be situated yerləşmək feilidir. Yəni, bu məçul deyil. To be located, to be situated. Bunlar məçul hesab olunmur. Ona görə çıxırıq. E variantı. Aha. All these houses renovated after burning are in sale. Burada da are in sale. To be-dən sonra başqa bir şey var. Renovated də burada participle to-dur. Yəni, yenicə yenilənən bütün evlər, yəni yanğından sonra yenilənən bütün evlər satışdadır, deyir. Burada da participle to-dur. Bir dənə məhçul A variantındadır. Yəni, bunu da seçmək çox çətin deyil. Gəldi 36-ya. 36-da which options option with determinants best complete the sentences below. Determinələrlə bağlı testi. Different things var burada. Boşluğa. Cümləni tərcümə etməyə ehtiyac yoxdur. Yəni, hələ ki. Different things cəm isimdir. Görürsünüz. Cəm isimdirsə, few da işlənər. Many da işlənər. A few da işlənər. Baxırıq ikinci boşluğa. To pollution. To pollution. Pollution sayıla bilməyən isimdir. Ona görə, to-dan sonra da too much, too many, too much, too many, too little, too few gələ bilər. Sayılmayan isimlə də işlənir. Too much ya da ki too little işlənər də. A little var burada, bunu çıxırıq. Gəldik. Sonra. Burada da the article var. Article varsa, təbii ki, urgent problems, yəni bu sifətin üstünlüyü dərəcəsinə işarədir. Sifətin üstünlüyü dərəcəsi varsa, dini də çıxırıq. Deməli, burada hansı variantlar var? Bu variantlar üçü də uyğun gələ bilər. Gəlin görək, tərcümə edək görək, hansı variant ola bilər? Tərcümə ilə indi tapmalıyıq. Deyir ki, our environment is under the threat from many different things olacaq. Yəni, deyir ki, təbiətimiz çoxlu müxtəlif şeylərdən təhdid altındadır. Çoxlu olar da, az olmaz axı. Təhdid varsa, deməli, çox şeydən danışır. Ona görə fiyuları çıxırıq. So, deyir ki, we have allowed too much pollution to enter our ecosystem. Biz ekosistemimizə, təbiətimizə çoxlu, yəni çirklənmənin, çoxlu zibilin daxil olmasına icazə veririk, vermişik. Ona görə too much pollution olacaq. We are in danger of poisoning ourselves as a result. Nəticədə də biz özümüzü zəhərləmək təhlükəsindəyik. Soil erosion and water contamination are two of the most urgent problems that we need to deal with. Deyir ki, torpaq eroziyası və suyun çirklənməsi bizim yəni, məşğul olacağımız əsas ən çox yəni, təcili problemlərdən ikisidir, deyir. Ona görə burada cavabımız B variantıdır. Gəldik. 37-yə dialoqdur. Dialoqu da tərcümə edib tapmaq lazımdır. Yenə burada çox uzun dialoqdur. Ekrana yerləşmə biraz kiçildirəm. Deyir ki, which of the options best complete the given dialogue? Peter, have you started your research project for management class? Peter soruşur ki, sən management sinifi üçün araşdırma proyektinə başlamısanmı? Layihənə başlamısanmı? Martin, well, I have decided on a topic, but I haven't actually started the research yet. Hə, deyir ki, mövzuma qərar vermişəm, amma hələ araşdırmağa demək olar başlamamışam. İndi burada Peter nə deyəcək görəsən? Cavaba baxaq. Əsas bu, bizə burada cavab önəmlidir. Deyir ki, I know, actually, I went to the library yesterday, but wasn't sure where to look. Deyir ki, mən bilirəm. Yəni, dünən, deyir, getmişəm kitabxanaya, amma hara baxacağımı əmin deyildim. Deməli, mən bilirəm deyirsə, bu nə deməlidir ki, Peter, bu mən bilirəm desin. Gəlin birinci variantı deyim, i variantıdır cavab. Deyir ki, you are late. Sən deyir, gecikirsən, o da deyir, mən bilirəm.
Gördüyünüz uyğun gəlir. You don't have that much time to complete the paper. Deyir ki, sənin bu işi, araşdırma işini tamamlamağa, kağızı tamamlamağa çox vaxtın yoxdur. O da deyir, mən bilirəm. Dünən getmişəm, amma baxa bilməmişəm. Yəni, hara baxacağımı bilmirəm. Əmin deyildim. Deməli, bu bizim cavabımızdır. D-də deyir ki, I guess we should get started today. Məncə deyir, biz gərək bugün başlayaq. So, shall we head to the library now? İndi kitabxanaya gedə bilərik. Kitabxanaya gedə bilərik sualını. Axı, mən bilirəm cavabını verməz. Ona görə səhvdir. If you want to find books on another subject, why don't you try the card catalog? Deyir ki, əgər sən başqa bir mövzu ilə bağlı kitablar tapmaq istəyirsənsə, niyə kart kataloqundan istifadə etmirsən? Bunu da niyə bu cümləyə də I know deməz. Didn't you hear that? Yox, didn't you hear what the professor said yesterday? Dünən professor nə dediyini eşitdin? Mən bilirəm. Eşitdin deyirsə, eşitdim deyərdi də. Mən bilirəm yox, ona görə səhvdir. I will also write about motivation. Will this be a problem for you? Mən motivasiya haqqında da yazmışam, yazacam. Bu sənə bir problem olmaz. O da deyəcək, mən bilirəm. Bu da sualın cavabı deyil. Deməli, cavabımız oldu İ variantı. Gəldi 38-i. Which of the options complete the given sentence logically correctly? Deyir ki, it's excessively cold outside. Çöldə həddindən artıq soyuqdur. So, we should belə ki, biz nəməliyik? Put on gloves. Əlcək geyinməliyik. Məntiqi cəhətdən əlcək geyinməliyik olardı. Soyuqdursa, əlcək geyinər yəni. Qar yağıb bəlkə soyuqdur. Deməli, bu boşluğa olacaq A variantı. Put on the heating system, istilik sistemini söndürməliyik. Soyuqdursa, niyə söndürək ki? Order ice cream, yəni dondurma sifariş verməliyik. Soyuq havada dondurma məntiqi cəhətdən uyğun gəlmir. Take off warm clothes, isti paltarları çıxarmalıyıq, yəni soyunmalıyıq. Bu da uyğun deyil. Spend the whole day out, yəni bütün günü küçədə gəzməliyik, yəni küçədə keçirməliyik. Bu da soyuq tutsa bütün günü olmaz da, ona görə səhvdir. Məntiqi cəhətdən bir dənə A variantı davam etdirir. Gəldi 39-a. Choose the correct negative sentence, düzgün negativ cümləni tapmalıyıq. Burada birinci də A variantında and negativdə işlənmir. Yəni ki, belə həmcins bildirəndə sadə cümlənin tərkibində and negativ cümlədə işlənmir inkarda. B-də she doesn't have notebook. Notebook təkdədir, pen təkdədir, artikulları yoxdur, ona görə səhvdir. She has neither a book nor a pen on her desk. Bu elə doğrudur. Neither no inkar eləyir cümləni və e artikulları da var. Yəni isimlərin önündə. Deməli cavabın C variantıdır. Not only but also cümləni inkar etmir. Ona görə inkar cümlə deyil bu. İ-də də no a notebook. No-dan sonra e artikulu yazılmaz. Ona görə səhvdir. Cavabımız C variantı. Gəldik 40-a. Yenə Carnegie ilə bağlı mətindir. Mətni oxumuşduq. Gəlin birbaşa suala keçək. Deyir ki, choose the correct variant according to the text. Tekstə görə düzgün variantı tapın. Video dayandığı üçün yenidən 41-i çəkməli oluram. Demək, bəzi hallar, yəni bəzi testlərdə qırıldı video. Təzdən çəkirəm. Deyir ki, məsəl üçün birinci cümlədə. The man did at the policeman had told him. Burada hekayə qurmaq tələb olunur da. Kişi polisin ona dediyi kimi etdi. Why didn't you take him to the zoo? Asked the policeman. Polis soruşdu, niyə onu zooparka aparmadın? Sonra, the next day the policeman saw the man with the elephant again. Deyir ki, növbəti gün polis onu, polis yəni fili yenidən gördü. I did see the man and he liked it very much. Mən onu apardım və oranı çox sevdi. One day a man met an elephant in the park and took him to a police station. Bir gün, yəni kişi parkda fili gördü və onu polis mərkəzinə apardı. Now I am taking him for a walk, he added joyfully. O sevincək halda dedi ki, mən indi onu gəzintiyə çıxarmışam. Take him to the zoo, the policeman said. Onu zooparka apar, polis dedi. Deməli, bir də ana cümlə burada
5'ti. One day. Bir gün kişi fil görür. Sonra o onu neyinir? Aparır polisə. Polis de deyir ki, onu zooparka apar. 7 gələcək. Sonra deyir ki, kişi polisin dediyi kimi eləyir. Amma növbəti gün polis yenə onları görür birlikdə. Və deyir ki, niyə onu aparmadın zooparka? İkini deyir. Sonra deyir ki, mən onu apardım və oranı çox sevdi. 4'ü deyir. Və axırda da deyir ki, və indi onu gəzdirirəm. Yəni ki, bu da olacaq cavabımız bir variantı. Sıralama birdəki kimidir. Gəldik 42-yə. 42-də Which of the options or the conjunctions complete the given sentence correctly? Conjunction-la bağlı yəni testi burada tərcümə edib tapırıq. Deməli, our bodies and minds adapt to the surrounding world, but actively we actively shape and construct our environment to better suit our needs. Burada not only but also daha yaxşı oturur. Gəlin tərcümə edək. Deyir ki, bizim bədənimiz və ağlımız təkcə ətraf aləmə uyğunlaşmır. Hətta biz aktiv şəkildə onu formalaşdırırıq və ehtiyaclarımıza görə ətraf mühitimizi qura bilirik. Formalaşdırıb qura bilirik. Deməli, yəni həm belə eləyirik, həm yəni əlavə olaraq bunu da edirik. Ona görə burada cavabımız olacaq not only but also. Digər variantlar mənaca uyğun gəlmir. Nayzə oradan işlənmir və digərləri də olmur tərcümə ilə. Gəldik 43. 43-də which option present the correct transformation of the given composite sentence into the simple one? Deməli, burada bizə mürəkkəb cümlə verilib. O mürəkkəb cümləni bizdən sadə cümləyə çevirmək tələb olunur. Deməli, although firefighters spend most of their time putting out fires, they also rescue people from accidents and other dangerous situations. Burada oz oynayan ziddiyyət yaradılıb. Deməli, bunu qısaldanda, sadə cümləyə çevirəndə, bu oz onu biz nə ilə sadə cümləyə çeviririk? Ya despite-la, ya da in spite of-la. Due to bizdə səbəb bağlayıcı, yəni səbəb bildirən söz önündə uyğun gəlmir. Yəni burada ziddiyyət bildirir. Deyir ki, yanğın söndürənlər vaxtlarının çox hissəsini yanğınların söndürülməsinə sərf etmələrinə baxmayaraq, onlar hətta insanları da xilas edirlər, yəni qəzalardan və digər təhlükəli vəziyyətlərdən. Deməli, burada ziddiyyət var. Ona görə ziddiyyət bağlayıcısı lazımdır. In order to da bizdə nədir? Purpose bildirir də məqsəd. Məqsəd də burada ziddiyyət lazım. Conception deyil. C variantı despite the fact that-dən sonra cümlə gəlir. Burada yenə cümlədir. Bir dənə də cümlə var. Bu, ümumiyyətlə, sadə cümlə deyil. İki dənə cümlə var. Despite-dən sonra söz birləşməsi və yaxud da gerund gəlir. O, sadə cümlə hesab olunur. Amma despite the fact that-dən sonra cümlə gəlir. Cümlə gəlir və iki dənə cümlə varsa, bu kompozitdir. Mürəkkəbdir. Gəldik D və E variantlarına. D-də deyir ki, in spite of spending most of their time putting. Görürsünüz, in spite of-dan sonra nə gəlir? Söz birləşməsi gəlir. Yəni, bu sadə cümlə hesab olunur. Çünki burada cümlədə bir dənə mübtəda, bir dənə xəbər var. Firefighters. Rescue, yəni burada mübtəda xəbərdir. Bir mübtəda bir xəbər varsa, deməli bu sadə cümlədir. Cavabımız D variantıdır. Instead of əvəzinə deməkdir. Instead of, yəni cümlə mənaca uyğun gəlmir. Mənaca uyğun olan proposition-la işlənməni tapmaq lazım idi. Instead of əvəzinə deməkdir. Bu da uyğun gəlmir. Cavab D. Gəldik 44. Complex object. Daha doğrusu kompleks objekt yox, kompleks sentensi tapmaq tələb olunur. Yəni, tabeli mürəkkəb cümləni. Tabeli mürəkkəb cümlə. In case of emergency, what's needed to be done first? Bu, bir dənə mübtəda, bir dənə xəbər var. Bu, sadə cümlədir. Tabeli mürəkkəb cümlə baş və budaq cümlədən ibarət olan cümlələrdir. Bağlayıcı ilə, subordinating conjunctionların köməyi ilə bağlanır. Burada, what is need, mübtəda xəbər, bir dənə mübtəda, bir dənə xəbər var. Bağlayıcı yoxdur. Və bu sadədir. There are several things that children can do at schools deyir. Burada var that nə var? Relative
Closed da, relative pronoun da, relative pronoun da budaq cümlə, yəni they are several things bu bir cümlədir. Da they children can do at school da ikinci bir cümlə. Deməli baş və budaq cümlədən ibarət olan cümlə də kompleks cümlədir. Cavabımız B variantıdır. Bunların geniş izahını dediyim kimi başqa bir videoda vermişəm. Baxa bilərsiniz. While going, bayaq demişdim ki, mən while-dan sonra birbaşa ayıncılı fiil gəlirsə, bu sadə cümlə hesab olunur. While going, bu, yəni, sadəcə bir ifadədir. Consumers want to know, consumers mübtədə want to know da xəbər. Bir dənə mübtədə bir dənə xəbər varsa, bu sadə cümlədir. At home, parents can teach children how to stick to a budget. Burada da parents can teach bir mübtədə bir xəbər var. Baş və, yəni bir dənə cümlədir, budaq cümlə yoxdur, deməli bu da mürəkkəb deyil. They could be trying to communicate with us, but. But ilə iki dənə cümlə birləşib, amma but compound cümlə yaradır da, fən boydur. Fən boy bağlayışısıdır, bu coordinating conjunction-dır və o da compound, yəni tabisiz mürəkkəb cümlə yaradır. Tabeli mürəkkəb cümlə yaratmır, bizdən tabelini istəyir, ona görə cavabımız bir variantı. Gəldik 45-ə. 45-də which of the options with the non-finite forms of the verb complete the sentence correctly? Non-finite fiillərlə bağlı hansı variant doğrudur deyir. Non-finite, yəni gerund fiili sifət və yaxud da infinitive qaydasıdır. Burada proposition-dan sonra demişdik ki, ing-li fiil gəlir. Yəni going gedəcək burada. Sonra keep. Keep fiilindən sonra gerund gəlir. Yəni to dream olan variantı çıxırıq. Dreaming, going, bir də dreaming. Ya, deməli, ya city, ya da ki idi. Make-dən sonra make, it, make-dən sonra demişik ki bear infinitive gəlir. Yəni to-sus fail. O da happened-dı. C variantı. Many people dream of going on a great travel adventure. Most of us keep dreaming. Others make it happen. Gəldi 46. Yenə uzun mətin var idi. Onunla bağlıdır. Demək, burada nə tələb olunur? Aha, bu sözün. What does the expression to raise awareness mean? Yəni ki, raise awareness-ın mənası nədir? Bu da marifləndirmək deməkdir. Marifləndirmək sözü. Marifləndirmək. Nədir? To educate and inform people. İnsanlara informasiya vermək, təhsilləndirmək. Digər variantlar uyğun gəlmir. Gəlir 47. Which of the options with idioms complete the given sentence correctly? Deməli, idiomlarla bağlıdır. The cancellation of the long-awaited concert truly... uzun müddət gözlənilən konsertin ləğv edilməsi həqiqətən nə idi? Rained on our parade, yəni planlarımızın alt-üst etmək idi. Yəni planlarımızı alt-üst etdi. Rain on one's parade, planları alt-üst etmək deməkdir. Yəni cavabımız D variantıdır. C, eye to eye, eyni fikirdə olmaq deməkdir. Make and dolanmaq deməkdir. Keep our mind of fikrini yayındırmaq deməkdir. Make a long story short da ki, uzun sözün qısası deməkdir. Tərcüməyə görə cavab D variantıdır. Gəldik 48-ə. Bizdən indi burada əksini soruşur. Yəni, sadə cümləni tələb edir. Yəni, bir mübtəda bir xəbərdən ibarət olan cümləni tələb edir. Any kind of music can improve people's reasoning abilities as long as. As long as bir də subordinating conjunction, bağlayıcıdır. Burada bağlayıcıdan əvvəl bir cümlə var, mübtəda xəbər, bağlayıcıdan sonra başqa bir cümlə var. Bu kompleks cümlədir, yəni mürəkkəb cümlədir, bunu çıxdıq. Bir variantı, new research also suggests that orangutans can communicate about the past just like humans. Suggest that, yəni təklif edir ki, burada bir mübtəda bir xəbər var. New research suggests. Dətdən sonra da bir mübtəda bir xəbər var. Yəni, bu object clause idi, tamamlıq budaq cümləsi. Deməli, bu da kompleks cümlədir. I had to a place said to have some of Brazil's best coastline. Burada isə nə var? Bir mübtəda bir xəbər görürük. Nə bağlayıcı var, nə bir şey. Deməli, bu sadə cümlədir. Cavabımız yəni budur. C variantıdır.
Didem, dinosaurs, which means tribal lizards, lived millions of years ago. Burada da which means deyirsə gürsüz təyin budaq cümləsi var. Budaq cümlə. Bu da kompleksdir. Stay where you are. Haradasansa orada qal. Qal burada əmr cümləsi də bir cümlə hesab olunur. Where you are da ikinci bir cümlə. Deməli, bu da kompleksdir. Cavabımız C. Gəldik 49-a. Burada zamanlarla bağlı düzgün işlənən cümləni soruşur. Yesterday I woke up feeling excited because it was my birthday. Deməli, bu cümlələr elə bir mətin yaratmalıdır. Dünən oyandım. Yesterday varsa keçmiş zaman var. Wake up, bu da was doğru işlənir. Bir doğrudur. Biri götürürük. Sonra, I have been looking forward to this day for weeks. Deməli, burada deyir ki, demək gəldi ikiyə. I had been looking forward to this day for a week. Bu günü həftələrdir ki gözləyirdim. Bu da doğrudur. Had been, yəni burada keçmiş, bitmiş zamanın davam edicisi işlənib. İkidə də problem yoxdur. Üçə gəldi. As I walked downstairs, I could smell the delicious aroma of breakfast that my mom has prepared. Burada keçmişdən danışır. Deyir ki, pləylərdən aşağı düşən zaman, yəni anamın hazırlamış olduğu ləzzətli bir səhər yeməyinin iyini hiss edirdim. Has yox, burada had olardı da. Uzlaşmır axı. Səhvdir. She always makes me my favorite pancakes on special occasions. Deyir ki, o həmişə belə bir tədbirlərdə mənim sevdiyim pankekləri hazırlar. Burada həmişə deyirsə, yəni davamı bu elə bil ki, ümumi həqiqətlərdə də həmişə bunu edirsə, adət halını alıb da. Deməli, bu indiki zamanda olmalıdır. Ona görə bu 4 doğrudur. Sonra gəldik 5-ə. After breakfast, I will open my presents. My parents has bought me a new bike, which was exactly what I wanted. Deyir ki, səhər yeməyindən sonra, burada artıq bayaqdan yesterday, dünəndən danışırıq da, onun davamıdır. Səhər yeməyindən sonra mən açacağım. Will yox, keçmiş olmalıydı. I opened. Keçmiş davam eləməliydi. Burada da has-dir, will-dir, körladı işləri. 6-ya gəldi. I thank them and cannot wait to go for a ride later in the day. Və mən onlara təşəkkür etdim və ardınca cannot deyir. Couldn't deməli idi də. Yəni, keçmişlə davam eləyirsə, keçmişdə deyirsə, ardı da keçmişlə davam eləməli idi. Bu elə bir hekayə oldu və o hekayəni məntiqi cəhətdən zamanı uzlaşdırmaq lazım idi. Bu da 1-2-4-də doğrudur. Demək, 3-də. Has dediyi üçün səhvdir. 5-də will dedi. Will deyir. Burada da has dediyi üçün səhvdir. Sonra qaldı nə? 6-da da yenə couldn't olardı. Ona görə səhvdir. Gəldik sonuncu testə. Burada da cümlə qurmaq tələb olunur. Cümlədə to Judy of my surprise dreams a police officer becoming. Yəni deyir ki, burada məsəl üçün baxaq. To my surprise ola bilər. To my surprise-dır. O hardadır? Birdən sonra 4 gəlmək. Aha, başlayır. To my surprise, Judy dreams. Judy-dən sonra fiil gəlməlidir. 2-dən sonra 5 gəlməlidir. Judy dreams of. Dreams-dən sonra of gəlməlidir hökmən. Yəni 3 gəlməlidir. 2, 5, 3. 2, 5, 3. Burada 3 6 gəlib. 2, 5, 3 burada da yoxdur. 2, 5, 3, 6 gəlib. Deməli, C ilə B-yə baxacaq. Dreams of becoming gəlməlidir. 7 gəlməlidir. A police officer becoming. Yəni, burada C variantı davam edir. Becoming a police officer to my surprise uyğun gəlmədi. Elə cavab C variantıdır. 50 sual bu qədər idi və 1 saat 40 dəqiqədir ki, mən sizlə bərabər video çəkirəm. Həqiqətən də yoruldum. Yəqin ki, siz də yoruldunuz. Amma yaxşı suallar idi. Ümid edirəm, sizin üçün yararlı oldu və imtahanda da bu cür suallar sizin köməyinizə çatar. Sağ olun.